Hesap edelim ki biz artık bugünden tamam ayrı bir rejimde işlemeliyiz. Biz de bizim onsuz da son iki yıldaki rejimimiz ele seçkilerde olan rejimden hiç de geri kalmırdı. Çünkü bizim o bildiğiniz gibi dairelerin bütün hamısında müeyyen reformalar hayata geçirdik, da komisyaları tertip ettik, entegre seçki komisyaları indi ise bunların mariflendirmesinden hususlaştı olmalıyız ve hazır ele etmeliyiz ki bütün seçkilere bizim hazırlığımız yüksek seviyede olsun. Elbette seçki komisyalarından bağlı, ben arkançılık için demirəm, öten seçkilerde de olan münasibetler görsəz, o dinamikanı seçki komisyalarının fəaliyyətindəki, yəni müsbət istiqamətdəki dinamika həmişə vurgulanıbdır. Mən də mərkəz seçki komisyası olaraq həmişə minnətdarım bildirmişəm ki, hətta son seçkilərdə, bizim parlament seçkilərində ən yüksək seçki müşahidə missiyasını həyata keçirən Vəlayətin Demokrat Təsisatlar İnsan Hakları Bürosunun hesabatında Mərkəz Seçki Komissiyasının fəaliyyəti yüksək qiymətləndirilmişdir.